Bu çətin şəraitdə yaşam mücadiləsi verən Nağıyev Ramilə xanım deyir ki, iki övladının olduğunu, bir övladının qüsurlu olduğu, yaşadığı evin içinin bərbat şəraitdə olduğunu və hər gün fəhləlik edərək ailəsini dolandırmağa çalışdığını deyir. Biz də ümid edirik ki, Azərbaycanın xeyirsevər evladları bu ailəyə öz yardım əlini uzadacaq. Mən Nağıyev Ramilə, 1992-ci ildə olmuşam. 17 yaşında ailə həyatı qurmuşam. İki evladım var. Oğlum nəqli küsurluğu var. Həkim yəni diaqnozu qoydu ki, bu uşaq heç vaxt sağalası deyil. Yəni sağalsa da %1 ehtimal, yəni sağalar. Mən iki uşağımla burada yaşayıram. Neçə ildir mənim evim eşiyim belədir. Yağış yağanda evin içinə yağır. İnanın ki, yəni mən nə heç kəsi aldatmıram. Bunlar yaşadıqlarımız tam gerçəkdir. Gündə 10 manata gedirəm, fəhləri yenirəm. O da uşaqları dolandırır, ancaq dolandırıram. Yəni necə sizə deyim. Yağış yağanda bir sözdən evin içinə yağır. Uşaqlarım soyuqdan donur. Nə yemişlik var evdə? Yəni imkan yoxdur ki, evin şifrini vurduram. Yəni evə bir cəvə atam, alam atam. Yəni bu da mənim yaşadığım yerdir. İki otaq bir aynə bənddir. Sadəcə düzəlmədiyinə görə belə qalmışam.